Bakının Sovetski adlanan məhəlləsi mərhələ-mərhələ Bakının xəritəsindən silinəcək. Basin adlanan ərazinin taliyi Sovetskini də gözləyir. Bəs Bakının yeni baş planının qurbanı olan Sovetski əhalisinin bu məsələyə münasibəti necədir? Əhali gəlib nəyə görə dağda dərədə qalmalıdır harca? Yol bütün günü televizorlarda göstərirlər ki, filan kəndin qəsəbənin yolları pis gündədir. Burada kanalizasiyayı verir. Orada nə? Burada bir gül kimi yaşayırıq da bizi də atmadılar ora. Şəhərin hər yerini özəlləşdiriblər, konkret oşun pullu adamlar, zatlar qalsın, kasıb küsüb düşsün dağ dərəyə. Əhalini narahat edən təkcə ata-baba yurtlarından ayrılmaları yox, həm də bu mənzillərin müqabilində onlara veriləcək kompensasiyanın yetərli olmamasıdır. Evləri söküntüyə düşən Sovetski sakinləri onlara veriləcək kompensasiyanın azlığından narazıdır. Sakinlər deyir ki, şəhərin mərkəzində evlərin hər kvadratına 1500 manatdan verilməsi haqsızlıqdır. Bizi qanun eləmir, çünki 1500-dən bu saat heç bir yerdə kvadratı ev yoxdur. Şəhərin mərkəzində neçə ildir biz yaşayırıq. İndi bu saat gedib şəhərin ucqar yerlərində də Novostroyka soruşanda 2000-dəndir kvadratı. Niyə? Niyə mənim evimə 1500-dən qiymət qoyurlar? Qiyməti mən qoymalıyam, mülk mənimdir, şəxsi mülkümdür, mən qiyməti deməliyəm. Mənzillərinin sahəsi onsuz da az olan sakinlər evlərinin ərazisi hesablanarkən də haqsızlıqla üzləşdiklərini bildirirlər. Deyirlər ki, mənzillər ölçülərkən evlərin müəyyən hissələri və həyətyanı sahələri qeydə alınmır. Qəzetdə də var ki, şey, evin içində şərait olan pəncərələri zadı da. Nə onu, nə şkafları, heç nəyi çək. Elə oradan qoydu, ora, oradan da qoydu, ora. Mənim evim kırışayla 125-dir. Amma görüm düzgün ölçəcəklər. Ölçmədilər, düzgün. Nə qədər ölçmədilərsin ki? Nə qədər dedilər? Mən vot mənim vardı tanışlar. Kağız verirlər ki, deyirlər kimə pul verirsən onlara. Onlar çoxlu yazırlar. Şikayətini Ulus TV-nin əməkdaşları ilə bölüşən sakinlər deyirlər ki, evlər qiymətləndirilərkən onların da rəyi nəzərə alınmalıdır. Birinin 17 kvadratı var, ona nə alacaq? Məsələn, ailəli 5 dənə ailə orada yaşayır 17 kvadratda. Və o nə edəcək yazıq, hara gedəcək? Sovetskidə gördüyümüz bu mənzərədən aydın oldu ki, hələ sökülmə başlamasa da mənzil dəllalları iş başındadırlar. Artıq yeni müştərilərə mənzil təklif edən elan kağızları bu qədim məhəllənin divarlarını bəzəyir. Digər tərəfdən kütləvi söküntü ilə əlaqədar mənzil bazarında tələbatın artması və nəticədə daşınmaz əmlakın bahalaşması da sakinləri narahat etməyə bilməz. Bax, hər şey bir tərəfə, evlər qalxıb, eşidiblə bilirlər ki, Sovetski sökülür, evlərin od qiymətinə qaldı bunu. Nə etməlidir? Bu ev çökəndə vətəndaşa ev verməlidir, ev təhlif eləməlidir. Pulu nəyə edir vətəndaş? Vətəndaşa pul lazım deyil, ev lazım. Yaşamağa ev lazım. Özdə o vətəndaşa ki, mənim kimi qocalar olsun. Qoca 1500 manata gedir, nə alacaq? Hardan ev alacaq? Evi tikərlər, bir yerdə tikərlər, bir dənə mastif salarlar. O mastifə də deyərlər ki, qoca, get sən orada yaşa, buranı sökürük. Nəzər alsınlar, cəmaat xalqı nəzər alsınlar. Pulu elə versinlər ki, gedib başqa yerdən ev almaq mümkün olsun. 9 nəfərik, bir evdə, 43 kvadrat. Mən ona nə alım? Hər yerdə bahalar. Mən küçədə qalmalıyam. Qeyd edək ki, bu məsələ ilə əlaqədar Sovetski sakinləri fevralın 16-sında aksiya keçirməyi və ölkə başçısına müraciət ünvanlamağı planlaşdırırlar. Məğrur Mərd, Nərgiz Liftiyeva, Ulus TV. Kvadrat metrini 1500 manata hesablanması. 1500, 2000-dən versinlər. Bir daha.